Evet Bey, bu vaziyet siz nerede görüşürüz? Bu vaziyeti burada bu yaranı. Celaca, ümdiki vaziyet de, Celaca hıyı ne var siz? Böyle, ee, mesela biz bir iki bakabiliriz. Birinci bakışımız belirdi ki, seride gelen bu demokratik harekat, bir neçen eyaletlere e ve diyelim ki e respublikalara şamil edilende bunların hepsinde bölge bölge muhtarifleri var. Mesela piri bir şerayet tamamıyla başladığı Batıyan yanı ölçelerde yani Batıyan yanı herhangi bir hadise olup bütün Avrupa müdafaa edilir. Bütün Avrupa müdafaa edilir. Herhangi balaca bir, bir hadise olup o tarafı onun karşısına olmaya çalışılıyor. Əlbəttə. Allah qənaətə çatıb. 96 Azərbaycan demək müəyyən bir başqadır. Zəbəqdə də başqa biridir. Qafqaz ölkəsində, Dağqazlılarda və Orta Asiyada tam başqadır. Məsələn, Qazaqstanda bir gün oldu, Avropada bir çiçək sözü oldu. Bu cür çiçəyi görmək çətin. Bilinmədiyinə qədər anlayıram, nə cür ölkədir, bilmək lazımdır. Nə var, nə var? Denen, Neymiş, bayağı bayağı. Ki, ki, öbüründe, bir dənə çadırın dəyişməsi nə soruşur. Amma bu çox dəyər xal istəmir. Nə üçün istəyə bilməz yəni. Bu fəlsəfə ilə başqası. Bəlkə də Für Komunist Partiyasının əsas siyasəti olduğu üçün milli qadın. Bu milli qadın baş səviyyədə Xınayevdən törəyib baş qəbilədir. Əgər bu işdə də milli qadını keçirə bilirsə, onda nə demə məsələsi var? Yəni milli qadını keçirirsiniz. Keçirirsiniz. Bəncə oldu ki, Rusu qoydular suruldu çıxartdılar. Yüzün cətidini qaza oldu. Demə bu şeyi baksana gələr var. Amma burada Gömec evet, Moskvanın özünün bir öz siyasəti var. O şəhər bir siyasi təparına başladılanda. Sonra gəldi Azərbaycan məsələsinə. Azərbaycan məsələsində adi bir çarlıq bir baron adı. Kremlinçi çarların baronluqları, yalnız xalovaqların çarlıq. Çıxarlanda hüqumət tamamilə əleyhinə getdi və millət türk, qoşun türk o cəmiatı dördüncü tuturdu keçərlədi. Amma məsələn, Moskva qrafik kimi Rusiyanın böyük şəhərlərində camaat özünü çıxardı, çıxarıb çıxarır. Belədirsə bu öhdə demokratik açıq. Azərbaycanda o halda buna deyirlər dövlətçi müşahidə. Bunlar artıq yoxulurlar. Amma Rusiyada onun adı bir demokratik şəkildə çıxarır, yeni bir vətənsə. Və buna görə də məsələni yurisdiksiyası üzrə götürəndə eyni xəttən baxmaq olmaz. Hər bir cəmiətin özünə ayrı -ay -ay baxmaq Hətta Qafqazı belə götürəndə, Qafqazda çürük bir təşkilatdır. Qafqazda da yanan münasibətlər. Güzdülərə münasibətdir. Bir çürdü. Ermənilərə münasibətdir. Başa gürdü. Azərbaycanlara, Türklərə başa münasibətdir. Başa gürdü. Respublikalara münasibətlərdir. Və bu serinin tarixan quruluğu özüdür. Hər respublikadan məhduronun ayrıca məsələ institutudur. Onlar nə çürdü, nəsə o sizdə hərəkət edir yəni bu haqqı siyasi proqram yox. Hətta hər bir vulkan özdən daxilində daxili siyasətlər olur. Məsələn deyək ki, Azərbaycanda dövlət təcəssüs komitəsi. Nə təklif olunur ki, bu şeyin qarşısı alınsın və arada çanaşma salınsın. Və Qarabağ məsələsinin özünü də Moskvada uydurma şəkildə çıxartdı və artıq Ermənistanda və Azərbaycanda gələn demokratik hərəkatın boğuldu. Türklərmənstanlılara dedilər ki, mən özüməki Vaqqarabağlı verəcəyiz sizə. Azərbaycanlılara dedilər ki, Azərbaycanlılara verəcəyiz. Hə belə təaz olsa da, həm Azərbaycan hərəkatı istiqamətini çevirdin bir hadisiyə, həm də Ermənistan qarşı. Ümid elə ki bunun qorxudan dilləcik 140 min Erməni dağlıq Qarabağda pis yaşayıb, onun vəziyyətini yaxşılaştırmaq üçün bu işlər atılmalıdır farsından. İqtisadi əlaqə bu pəncərə getdi yürüsə sırası çıxış elərcə insan cətdən bu yaxındır. Bu onların vəziyyəti pisdir. Halbuki orada yaşayan ermənlərin vəziyyəti, orada yaşayan azərbaycanlıların vəziyyəti yaxşıdır. Bunu da deyib qoyuram şəmam. Yox, provokasiya deyil. Bəli, provokasiyadır. Əgər provokasiya deyilsə, nə oxuşuram? Mən burada 140 min ermənin həyatı yaxşılaşdırmaq istəyirdim. Nəticəsini nəyin etdi? 200 min azərbaycanlını, digər kələdinin torpağından acı alağa çıxaldı düşündürdü. Ha bu 140 min müdafiə etdi, 200 minə acı alağa töküldü şeyler. Və burdan da bir 300 mində 300 min də Ermənistandan çıxdı. Bakıdan yazır. Bu da dağıldı. Və belə bir iş görmək istəyirdim. Bəs bu xeyir gördünüzsə, insanların qeyri-dövlət sektorda bu 500 min adamlar söyləri dağıldı. Az qaldı, yaramaz qaldı. Burda nə məqsəd var? Demək, yenə də həmin o qaçqınlar yaddan çıxıb. O 200 min Azərbaycan qaçqını. Sonra 60-70 min misxəti, tüccarlar, haskar təşkiləri Orta Asiyadan gəldi. Bunlar yaddan çıxdı. Birə qara yəni, baxasınız. Yerə düşürdü 140 min ermənin vəziyyəti. Yəni bunların hamısı o provokasiya məsələsi. Gürcistanın ində halıdır. Gürcistanın vətanı nədir? Üç öncə orada bir 600 min Azərbaycanlı yaşayır. Moskvadan qızışdırıldı ki, azərbaycanlılar müstəqillik tələb eləsinlər Gürcistanda. Bizə bir getməyə lazım deyil. Gürcistanda yaşayırsınız, bu müxtəlif məsələdir. Provokasiya məsələsi, məsələsi bu yolla baş verməyəcək. Bunu biz barışdırdıq. Gördülər ki, məsna görək ki, bağlımadı. Kötürdü bu tama vasitkanı ilə. Afazvaren. Deməli, hər də zəif bir yer tapılsa, qoranı yandırılır. Araştırılmalıdır. Bunu da qoyuruq çulara. Sizin mənə gəlir ki, eşitmiş olarsınız. Özbəkstanda misxet küçələri ilə axsa küçələri ilə özbək küçələri arasında ədavət salınır ilçəmdə heç bilmədilər nədir? Yəni o məsələni heç öyrənməmişdirlər. Hətta qəzetlərin biri yazdı ki, "Burda sünnüliyə davası gedir." Sonra aydın oldu ki, biz köçklərdə sünnülükdürlər. Biz belə düzülürük. Burda sünnülüyə davası ola bilməz. Yəni burun hamısı Moskvanın burun provokasiyası. Bu qızlarla, qocaqlarla, qızların düzəkləri arasında boş məsələsini qırğınlar yaradır. Bunlar məsəl Moskva tərəfindir. Bunların hamısı Moskvanın dövlət fəlsəfəsiz komitələri yaranıb. Ölkədə saxmaşmalar, ölkədə demokratiyaları boğmaq üçün və dünya inandırmaq üçün ki, bunlar hələ ləşikdirlər. Onlara demokratik düşmü, ona demokratik müvəzzəni, bir millət dılar, adam öldürürlər və bunu qızışdırırlar. Bu gün siz özünüz televizor atasdan baxarsınız. Asiyada qızışdırırlar. Bir gün deyirlər, güclərdən söhbət deyir, onları televizorda göstərirlər. Bu jurlar əskiləri göstərilirlər ki, bunlardan ölübdi. Və beləliklə də əskilərlən gözün arasında əlaqədir, arası daha da təkmilləşdirir. Çünki ora özlərinə əlvi keçirmək üçün imkan olursun. Və görsün, indi, canibus, də də burada, Dominion, bilmək, onu gördü, görürsünüz indi Cənubi Sərtiyanı, Cənubi bu ordunun qədərlərini keçiriblər məsalan ixtiyarı. Lazım gələndə dəsinə burada bizdən bir sülh idarəsi, bu milyonlarla bir münasibət yaratsınlar. Bu hamısının verinin daxili siyasətinin bir tərəfli və qaşıq olması ilə bağlıdır. Bu E, dəvət düzgün siyasi demokratik mübarizə aparmaq qaydalarını pozmaq üçün dünya göstərsəndə ki biz demokratiya müdafiətidirik, Amerika İngiltərə də deyir ki biz demokratik bir ölkədən danışırıq, biz demokratiyə gedirik. Bu tərəfdən bizə içəridə nə bizlər onu edirik. Buna görə də biz məsələni bu gün qiymətləndiririk ki bu proses hələ uğurlu getməlidir. Yəni Siri də, həm Rusiyada, həm Ukraynada, həm Belarusiyada bütün hərəkətlər baxmalıdır. bu e, hədlər, psixoloji hədlər adım adım e, demək keçilməlidir. Mən kolun o Litva bir sözünü burada tez tez təşarlayacağım ki Litva biraz tələstir. 100 adımda gedəcək yolu 10 adımda gitmək ister. Yaxşı olardı ki, 10 adımda gitdiği yolu 100 adımda gitmək Yani yavaş yavaş. Bunu Almanlar, Avrupa yaxşı bilir. Soyut hükümetini yavaş yavaş eskalasiyayla laq qabaq cadamda ki təncə bunu demişdi yeşil ondan var. Çünki sülh hökuməti birdən birə o şeyləri keçmə olmaz. Gərək pillətli eskalasiya ilə gedirsən ki bunlar həm öryəşilsin, həm qardaş yaradılsın. Birdən birə vurma. Sülh dövləti tarixin belə olur. Zo olan yerdə geri çək. Gördüküsə doğru çatmır geri çək. Sülh dövləti həmişə xırdaxaqlarıdır. Böyük dövlətlərlə üzə gələn kimi oturduqdu yerində. Yəni bu sistemdə də daha bu sistemin quruluşu ehtiyacı ki, kiçik dövlətlər də ki bu balaqları udmaq bir balina kimi. Kiçiklər udur, böyləri isə geri qaytarır. Bu sistemin özündür. Abi necədir? Hətta 20-ci ildə bir bu məhəçiş üzrənmisə anq vardı ya, çünki özü güdə ilişə bilər. Bir çox qurumçular tələbə salacaqlar və bütün hətta nəinki yana tap pay edəcəyik. Bu yerə qədər, ki, güclü xalqlardan üzbəc gələnə qədər. Güclü xalqların üzbəc gəlmədə dayanacaqdı. Və belə oldu. Çin də birinci gəlmişdi. Orada birinci gəlirdi güclü xalqlar. Amma xırda xaxların hələ ki əlçiləridir. Bu gün isə iş tənşidir. Ona görə ki, bu gün Rusiyanın, Ukraynanın və Belarusun özündə demokratik bir cəhətdə axanda. Və ha bunun demək sol hüqumətli xırda xaxlar üstə boy onlara əzab edir. Bu rəcəf şey, çəraç oğlu rejenti biz yeriz birar. Uduşsuz milyonun yaxın millətlərin özünün hüququnda getsin. O zaman da şəksiz şəkildə Azərbaycan maraşatı da yəlin ki, qələbə çalacaq. Biz buna inanırıq və birlik Azərbaycan müstəqil olacaqdır. Bizim mübarizəmiz Azərbaycanın müstəqiliyinə. Biz vaxtı ilə hətta konfederativ dövlətdə, çox razıydım konfederativ dövlət olsun. Üşü birdən bir-bir dilləri keçinə olmazdı. Sərdə bir konfederativ dövlət yaransa, müstəqil respublikalara, suveren respublikalara ittifaqıyla.